Salam, hər vaxtınız xeyir. Əziz izləyicilər, abituriyentlər, müəllimlər. Biz keçən dəfə sizinlə canlı yayımda Qarabağxanlığı haqqında danışdıq, amma texniki baxımdan hazırlıqsız olduğumuza görə ekran paylaşma eləyə bilmədim mən sizinlə Qarabağxanlığı mövzusu ilə bağlı söz vermişdim. Qarabağxanlığını çəkib yükləyəcəm deyə. Qarabağxanlığı mövzusunu Ə, təqdim edirəm sizə vizual formada izləyə bilərsiniz. Xəritədə gördüyünüz dostlar, sol tərəfdə gördüyünüz ə, xəritə Azərbaycan xanlıqlar dövrünün xəritəsidir. Qırmızı rənglə hasarladığım ərazi Qarabağ xanlığının ərazisidir. Xanlıqlar dövründə Azərbaycanın inzibat baxımından ən böyük ərazisinə sahib xanlıq idi Qarabağ xanlığı. Sağ tərəfdə isə müasir Azərbaycan Respublikasının ərazisində ə, Qarabağ ərazisinin təsvirini görürsüz, narıncı rənglə işarələnmiş xəritə təsvirdə. Keçək mövzumuz haqqında <coughs> Qarabağ xanlığının banisi Pənahəlı Xan da təsvirdə. Pənahəlı Xan türk tayfasından, Cavanşir tayfasından idi. Ümumiyyətlə Qarabağ xanlığının əhalisi Ə, əsasən türk mənşəli tayfalardan 24-lər, kəbirlilər, veisəllilər, daha sonra cavanşirlər, bayaq tayfaları, ə, qacar tayfaları və sائر tayfaların nəsilləri yaşayırdılar burada. 1748-ci ildə quru Pənahəlxan Qarabağ xanlığının 1763-cü ilə qədər hakimiyyət sürüb. Pənahəlxan xanlığın banisidir xanlığın e, deyək ki, hərbi müdafiə qüdrətini artırmaq, müdafiə qabiliyyətini gücləndirmək məqsədi ilə strateji müdafiə qalaları inşa eləyib. 1748-ci ildə əvvəlcə Bayat qalasını inşa eləyir. E, daha sonra Bayat qalasının müdafiə qabiliyyətinə əmin olmadığına görə 50-ci illərin əvvəllərində Şahpulaq qalasını inşa edir. E, 1756-57-ci illərdə isə daha möhtəşəm, daha gözəl bir qala, Şuşa qalasını və Şuşa şəhərini inşa etdirir. Tənahabat adıyla da adlandırılan, eee, şah şəhəri Qarabağ xanlığının paytaxtına çevrilir. Qarabağ xanlığının tabeliyində Xristiyan Alban qismində Ermənistan əsilli məliklər vardı. Bu məliklər separatçı, yəni bölüşdürücü siyasət yürüdürdülər. Yəni xan hakimiyyətinə mane olur, xaricdən xanlıq ərazisinə hücumların təşkilində aktiv rol oynayırdılar. Eee, Qarabağ xanları Ə, həm Pənahalı Xan, həm İbrahim Xəlil Xan məliklərlə mübarizə aparıblar hakimiyyətlər dövrünə. Pənahalı Xan Alban məliklərini özünə tabe etdi. Əvvəlcə Vərəndəm əliyi onunla qohumluq münasibətləri əsasında Pənahalı Xanın siyasi hakimiyyətini tanıdı. Xaçın məliki Ballıqaya döyüşündə, Dizaq, Şilə, Bird və Talış məlikləri isə Ağdərə döyüşlərində məğlub edilərək Xan hakimiyyətini tanımaq məcburiyyətində qaldılar. 1148-ci ildə Şəki və Şamaxı hakimlərinin Qarabağə hücumu, xüsusilə Əli Şələbi xanın rəhbərliyi ilə Qarabağə hücum Bayat savaşı ilə nəticələnib. Bayat savaşı Pənahəli xanın e, müttəfiqləri Şəki və Şamaxı ittifaqı üzərində qələbəsi ilə nəticələnib. Bayat savaşı xüsusilə Pənahəli xanın hərbi siyasətinin nüfuzunu artırdı və e, qonşu xanlıqlar üzərində İrəvan, Naxtıvan, Gəncə xanlıqları eyni zamanda Cənubi Azərbaycanda Ədəbil şəhəri üzərinə onun siyasi hakimiyyətini tanıtdı. 1757-ci ildə daha bir xarici hücuma məruz qaldı Tənahəli Xan. Astravad hakimi Məhəmməd Həsən Xan Qacarın hücumu ə, xatın arxı döyüşündə Məhəmməd Həsən Xan üzərində qələbə qazandı və Məhəmməd Həsən Xan şühət ətrafından geri çəkilmək məcburiyyətində qaldı. İkinci sonra 1759-cu ildə Pənahəlxan daha bir xarici hücumla üzləşdi. Urmiyalı Fətəlxan Əfşar uzun müddət Urmiyalı Fətəlxana müqavimət göstərsə də, Pənahəlxan nəticədə ondan asıllığı qəbul etməli oldu. Bu asallıq deyək ki, 1763-cü ilə qədər davam etdi. Urməli Fətəlixan Əfşarın asıllığından çıxmaq üçün başqa bir feydal hakimin Şiraz hakimi Kərimxan Zəndin ittifaqına sığındı, amma bu ittifaq uğur gətirmədi Pənahəlxana. Şiraz qonaqlığı, adlandırılan məclisdə ziyafətdə iştirak etdi və ondan sonra həbs edilərək Qarabağə qayitmasına imkan verilmədi. Şiraz səfəri Pənahəlxanın hakimiyyətinin son oldu. Anahal xanından sonra hakimiyyətə oğlu İbrahim Xəlilxan gəldi. 1763-1806-cı illərdə hakimiyyətə sahib olub. İbrahim Xəlilxan həm xanlıq daxilindəki separatçı məliklərlə uğurlu mübarizə aparıb, həm ə, xarici siyasətdə birləşdirmə siyasəti yürüdərək İrəvan, Naxtəvan, Gəncə, Təbriz, hətta Cənubi Azərbaycanda Qara Dağ xanlığını da özünə tabe edib. Qubala Fətəli xanın hücumlarını dəf edib 1780-81-ci illərdə yeri gəlmiş Fətəli xanın hücumlarına qarşı mübarizədə İbrahim Xəlil xanın müttəfiqi Gürcü çarı 2-ci Irakli idi. Onun dəstəyi sayəsində hakimiyyətini qoruya bildi. Daha sonra Qacarlarla mübarizə 1795-ci və 97-ci illərdə Ağməmməd xan Qacarın Qarabağa iki yürüşi var. Ə birinci yürüşdə 33-cü günlü Şuşa mühasirəsi uğursuz olsa da, ikinci yürüşdə düzdür Şuşa tutulur, amma Ağaməmməd Şah qəalə Şuşa da sui-qəsd nəticəsində öldürülür və İbrahim Xəlilxanın yenidən Qarabağ xanlığında hakimiyyəti bərpa olunur. 1805-ci ildə Rusiya ilə Kürəkçay müqaviləsini imzalayaraq Rusiya hakimiyyətini qəbul edir İbrahim Xəlilxan ə e, daxili müstəqilliyini saxlamaq şərti ilə 1806-cı ildə İbrahim Xəlilxan e, Xan kəndində suiqəs nəticəsində e, Lisaneviç tərəfindən qətlə yetirilir. E, bundan sonra Qara Qabağ xanlığında düzdür, e, Cəlanışır tayfasından olan xan hakimlərinin e, formal müstəqilliyi qorunub saxlansa da 1822-ci ildə Kürəkçay müqaviləsinin şərtlərini ruslar pozaraq buradakı xan hakimiyyətini ləğv etdilər və Qarabağ Rusiyanın əyalətinə çevrilərək e, rus komendantının idarəsinə verildi. Belə dostlar, Qarabağ xanlığı haqqında mövzumuz bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Bizi izləməyə davam edin. Yeni mövzularımızla görüşənə qədər. Sağ olun.